Salam əziz tələbələr və bizi YouTube kanalından izləyən bütün dinləyicilər. Hər birinizi bu gözəl yaz sabahında salamlayıram və xoş əhval ruhiyyəli, bahar ətirli, gözəl bir gün arz edirəm. Və qeyd etmək istəyirəm ki, bizim distans dərslərimiz davam edir və mövcud vəziyyətlə əlaqəli olaraq bizim bugünkü növbəti distans dərsimiz isə İngilis dili müəllimliyi ixtisasının birinci kurslarında tədris olunan Azərbaycan ədəbiyyatı fənninə aiddir. Mövzumuz isə olacaq 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı. Əgər xatırlayırsınızsa, biz keçən mövzumuzda 15-16-cı əsr Azərbaycan ədəbiyyatı mövzusunu müzakirə etdik və bugün isə həmin mövzumuzun deyək ki, davamı olan 17-18-ci əsr Azərbaycan ədəbiyyatından danışacağıq. İlk öncə istəyirəm bugünün planına nəzər salaq ki, biz bu dövr altında, bu mövzu altında hansı məsələlərə toxunacağıq. İlk növbədə bilirik ki, biz hər bir dövrü keçdiyimiz zaman həmin dövrün xüsusiyyətlərini, xarakteri xüsusiyyətlərini bilməliyik. Çünki biz necə deyərlər, ədəbi tənqid sahəsində də Xətib Təbrizi bu ifadə işlətmişdi ki, yəni dövrü bilmədən hər hansı bir və həmin dövrün tələblərini, xüsusiyyətlərini bilmədən həmin dövrdə yaşayan ədiblərin həyat və yaradıcılığını qiymətləndirmək düz deyil. Ona görə də biz hər hansı bir dövrü öyrənməzdən öncə həmin dövrün nümayəndələrinin həyat yaradıcılığına göz atmazdan öncə həmin dövrün xarakteri xüsusiyyətlərə barədə məlumat alırıq. Daha sonra həmin dövrdə olan ədibləri ya həyat və yaradıcılığını öyrənirik. Ona görə də ilk növbədə biz ənənəmizə sadiq olaraq burada da 17-18-ci Azərbaycan ədəbiyyatında da dövrün ictimai və siyasi ədəbi xülasəsi ilə tanış olacaq. Daha sonra isə bu dövrün görkəmli şəxslər içərisində yer alan Sahib Təbrizi və Qövsü Təbrizinin həyat yaradıcılığına nəzər salacaq. Daha sonra isə biz Koroğlu dastanı və bu dastanın Azərbaycan şifahlıq ədəbiyyatının da ən gözəl nümunəsi olan bu dövrdə olan ən gözəl nümunəsi olan Koroğlu dastanının tədqiqi, nəşri və onun nüsxələrindən danışacağıq. Daha sonra isə biz Molla Vəli Vidadi və Vaqifin həyat və yaradıcılığı ilə tanış olacağıq. İlk növbədə istəyirəm ki, biz 17-18-ci əsrlərin məhz ictimai-siyasi ədəbi xülasəsi ilə tanış olaq və bu dövrün xarakteri xüsusiyyətlərindən danışaq. Biz bilirik ki, hər bir dövrün özünə məxsus xüsusiyyətləri və eyni zamanda ədəbiyyatla baxdıqda hər bir dövrün özünə məxsus dil xüsusiyyətləri, üslub xüsusiyyətləri, mövzu, janr xüsusiyyətləri olur. Məsələn, biz götürsək ki, 7-11-ci əsrlər Azərbaycan ədəbiyyatında hansı üslub var idi, necə hansı janrlar üstünlüyü idi, dil hansı dili idi və get-gedə məsələn, ərəb dilli poeziyadan gəldik, biz 7-11-də artıq deyək ki, bu ərəb dilli poeziyanın hökmranlığı oldu, daha sonra fars dilli poeziya 11-12-ci əsrlərdə hakim olmağa başladı və ərəb dili yavaş-yavaş çıxmağa başladı. 13-14-cü əsrlərdə isə yavaş-yavaş artıq ərəb və fars dilləri sıradan çıxmağa və Azərbaycan dili, ana dilli poeziyanı inkişaf etməyə başladı. 15-16-cı əsrlər isə ana dilli poeziyanın ən gözəl, ən parlaq inkişaf elədiyi dövrdür. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı isə artıq biz bu demək olar ki, ana dilli poeziyamızda bizim milliləşmə, xəlqiləşmə, demokratikləşmə kimi meyllərin yarandığı bir dövrdür və bu dövrün təbii ki, özünə məxsus xüsusiyyətlər var ki, qeyd edək ki, ilk növbədə bu dövrdə artıq mərkəzi dövlətlərin zəifləməsi, feodal müharibələr və xarici basqınlar Azərbaycan mədəniyyətinin inkişafına da təsirsiz ötüşmədə öz təsirini göstərdi və 17-18-ci əsrlər ədəbiyyatında eyni zamanda işıqlı ideyalar, humanizm problemi öz ifadəsini tapdı. Biz əvvəlki deyəcəksiniz ki, məsələn 12-ci əsrdə Nizami Gəncəvi yaradıcılığında da humanizm var idi. Amma qeyd etmək istəyirəm ki, artıq 17-18-ci əsr əsrlər Azərbaycan ədəbiyyatında artıq ana dilli poeziyamızda məhz humanizm artıq ön plana keçməyə başladı və bu dövr poeziyasında sufizmdir, tərki dünyalığa çağırış motivlərdir, yavaş-yavaş yəni aradan çıxmağa başladı. Biz hansı ki 13-14-cü əsrlər Azərbaycan ədəbiyyatından danışanda qeyd etmişdik ki, yavaş-yavaş sufizm idealları, tərki dünyalıq ədəbiyyatımıza nüfuz eləməyə başlamışdı ki, hansı ki sonra biz bunu Nəsimi 15-16-cı əsrlərdə Füzuli, İnzami Şahismayın Xətainin yaradıcılığında
da görürdü. Lakin 17-18-ci əsrlə Azərbaycan ədəbiyyatının ən deyək, xüsusiyyətçi səcəvi cəhətlərindən biri də artıq yavaş-yavaş bu motivlərin sıradan çıxması və həyati mövzuların ön plana alması ilə xarakterlidir. Ümumiyyətlə, ədəbiyyatda həyata, insana və ictimai mühitə aydın bir deyək ki, münasibət artıq biz burada şahid oluruq. Və bu əsərlərdə eyni zamanda şifahi xalq ədəbiyyatı da qeyd edərdim ki, burada təşəkkül tapırdıq. Xalq dastanlarından biz burada göstərə bilərik Şah İsmail dastan, Aşıq Qərib, Abbas və Gülgəz kimi məhəbbət dastanları və Koroğlu kimi məşhur qəhrəmanlıq dastanını nümunə göstərə bilərik ki, məhz 17-18-ci əsrlərdə təşəkkül tapıb və inkişaf etməyə başlamışdı. Və eyni zamanda bu dövrdə aşıq şeiri də inkişaf eləyirdi və aşıq şeirdə üslubunda yazanlar içərisində bu dövrün aşıqları tanınmış ustad aşıqları içərisində Aşıq Abbas Tufarqanlı, Sarı Aşıq, Xəstə Qasım kimi sənətkarları qeyd etmək olar ki, onlar da öz yaradıcılığında daha çox dünyəvi, bilirsiniz ki, aşıq yaradıcılığı daha çox dünyəvi mövzulara və nikbin, real duyğu və düşüncələri əks etdirirdilər. Və bu dövrün ümumiyyətlə 18-ci əsr Azərbaycan ədəbiyyatında bədii nəsrin ən böyük nümunəsi isə Şəhriyar romanıdır ki, bu roman Şəhriyar və Sənubər adlı əslində xalq dastanı əsasında deyərdim ki, meydana gəlmişdi və əsərin qəhrəmanı da elə adından göründüyü kimi, yəni əsərin adı da onunla bağlıdır, Şəhriyardır. Və o qeyd etməyəm ki, Sövdəgər Salihin Nəzir Niyazla, yəni tapdığı bir dünya gələn bir oğludur ki, hansı ki biz bu motivləri də dəqiq şifahi xalq ədəbiyyatında rast gəlmişik. Bir çox məhəbbət dastanlarında, eyni zamanda qəhrəmanlıq dastanlarında, məsələn buna biz nümunə olaraq kitab sizin bildiyiniz keçdiklərimizdən kitab Dədə Qorqud dastanını göstərmək olar ki, orada da məsələn bir çox boylarda bu özünü göstərdir. Dirsəxan oğlu Buğac boyu, Baybro Beyrək boyunda da eyni zamanda hər ikisində biz Nəzir Niyazla evladın dünyaya gəlməsinin şahidi olur. Bu həm Dirsəxan oğlu Buğacda Dirsəxan evladı olmur da Beyrək boyunda isə Bayburanın və Baybecanın heç birinin evladı olmadı və Nəzir Niyazla birinin oğlu, Bayburanın oğlu, Baybecanın isə qızı dünyaya gəlir ki, birinin adına Beyrək, o birisinin isə Banu Kişəy adını verirlər və bu motiv yəni bizə tanışdı. Eyni zamanda bu da qeyd etdiyim kimi Şəhriyar romanı da Şəhriyar və Sənubər adlı xalq dastanından götürüldüyünə görə burada həmin dastanın motivlərinə biz rast gəlirik. Burada Şəhriyar yuxuda Kirman bəylər bəlsi Sənubər xanımı görür və ona aşıq olur. Burada da biz bir çox məhəbbət dastanlarında buta alma, buta vermə xüsusiyyətlərinlə belki tanış olmuş oluruq ki, qəhrəman öz sevgisini yuxuda verir, yuxuda ona buta verilir və bu eyni zamanda bizim əvvəlki mövzumuzda 15-16-cı əsr Azərbaycan ədəbiyyatında Şah İsmail Xətainin yaradıcılığını keçəndə biz burada Dəhnamə əsərindən danışmışdıq ki, burada da məhz yuxuda öz sevgilisi yuxuda ona göstərilir və yaxud da ki, biz Məhsəti və Əmrəhmət dastanında danışanda burada da qeyd etmişdik ki, Əmrəhmət öz sevgilisini, yəni Məhsətini yuxuda ona ilk dəfə göstərilmişdi və o aşıq olmuşdu. Ondan sonra onun axtarışı üçün yollara düşmüşdü. Və bu Şəhriyar romanında da göründüyü kimi, yəni məhz dastan əsasında yazıldığına görə burada bir çox həm məhəbbət dastanlarından və digər həmin janrda yazılmış bir çox əsərlərlə səsləşmə özünü göstərir. Və bu dövrün bayaq da qeyd elədiyim kimi 17-18-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən biri Sahib Təbrizidir və Sahib Təbrizi öz yaradıcılığı ilə, zəngin yaradıcılığı ilə təkcə Azərbaycanda deyil, yaxın və orta şərq xalqlarının ümumiyyətlə bədii fikir tarixində yeni bir səhifə açmışdır, mən deyərdim. İki dildə əsərlər yazmışdı Sahib Təbrizi və ümumiyyətlə onun yaradıcılığı həm formaca, məzmunca çox zəngin idi və tamamilə bu dövrə yeni bir abuhava mən deyərdim gətirmişdi, yeni bir istiqamət gətirmişdi və orta əsr ümumiyyətlə insanların mənəvi azadlığına, onların əxlaqı, mənəvi gözəlliklərini daha çox Sahib Təbrizi gözəllikləri Sahib Təbrizin düşündürürdü və daha çox deyək ki, mənəvi gözəllik Sahib Təbrizi yaradıcılığında əsas tərənnüm olunurdu və əsas deyək ki, mövzulardan biri idi. Sahib Təbrizi qəzəllərini Azərbaycan dilində və bayaq da qeyd etdiyim kimi iki dildə yazırdı, Azərbaycan və fars dilində.
dövründə və onun həyat və yaradıcılığı hələ qeyd edirəm ki, öz dövründən başlayaraq artıq müəyyən həmin dövrdə yazılmış təzkirələrdə və bir çox önəmli tarixi məxəzlərdə onun haqqında məlumat verilmişdir. Bir məsələdə qeyd edim ki, Sahib Təbrizi eyni zamanda Füzulinin söz qəzəlinə nəzirə yazmışdır ki, və hər iki qəzəl əslində Füzuli sözün sözə yüksək qiymət verən sənətkarlardan olmuşdur. Bilirsiniz, həm Füzuli, həm Sahib Təbrizi, bir çox klassiklərimiz var. Qətran Təbrizi, Xaqani Şirvani, Nizami Gəncə, bir çoxlarını biz burada göstərmək göstərə bilərik. Bu sıraya bir çoxlarını əlavə edə bilərik. Və burada Sahib Təbrizi yeri gəlmişdir. Onu demək istədim ki, söz haqqında da qiymətli fikirləri var və eyni zamanda Füzulinin söz qəzəlini, o da eyni adlı söz rədifli məhz qəzəlinə nəzirə yazmışdır. Və Sahib Təbrizinin bayaq qeyd etdiyim kimi yaradıcılığında əsas insanın mənəvi gözəlliyidir, yəni xarici gözəllikdən. Biz məsələn bir qədər sonra Molla Pənah Vaqifdən danışacaq ki, Molla Pənah Vaqif həm xarici gözəllik insanların xarici gözəlliyi də deyək ki, önəm vermiş və məsələn gözəl qız və gəlinlərdən və eyni zamanda təbiət gözəlliklərdir ki, bu kimi gözəllik onun yaradıcılığının əsas qayasını təşkil edirdi. Amma Sahib Təbrizidə isə insanların mənəvi gözəlliyi onun yaradıcılığının əsas qayası idi və daha çox qəzəllərində mənəvi gözəllik ön planda idi. Həm də rastı ilk dəfə Sahibin Azərbaycan dilində olan 17 şeirini qeyd etmək istəyirəm ki, nəşr edilmiş və ümumiyyətlə 17-18-ci əsr Azərbaycan ədəbiyyatı tarix kitabında həm daraslı məhz Sahib Təbrizi haqqında geniş məlumat vermişdir və eyni zamanda onun qəzəllərinin ideyabədiyi xüsusiyyətləri haqqında danışmışdır. Sahib Təbrizi lirikasında ümumiyyətlə məhəbbət mövzusu da dərin bir ictimai fəlsəfi məna daşıyır. Ümumiyyətlə, eşqə çox böyük dəyər vermişdir Sahib Təbrizi və onun Sahib Təbrizə görə eşq bədii fəlsəfi eyni zamanda sərbəstlik rəmzidir. Yəni biz bəlkə də bir çox klassiklərin yaradıcılığında eşq insanı deyək ki, həbs edən, onu müəyyən dərəcədə həbsə alan, hətta biz Nəsimdən danışanda qeyd etmişdik ki, eşq sözünü sadəcə Şkreva məhz eşqə tənəyindən insanı məhkum edirdi deyə ondan götürüldüyü haqqında da fikir və mülahizələr irəli sürmüşdü. Amma Sahib Təbrizəyə görə eşq sərbəstlik rəmzidir. Yəni onu da onunla əlaqələndirmişdi ki, bu insanın sərbəst seçimi və sərbəst duyğularının duyğularının daha doğrusu sərbəst şəkildə ifadəsidir. Ümumiyyətlə, klassik poeziyamızın bir çox nümunələrində olduğu kimi Sahib Təbrizi yaradıcılığında da onun deyək ki, əsas aşiq obrazı, məhəbbət qəzəllərində olan aşiq obrazı zəmanəsinin ən ağıllı, həssas, iradəli və kamil insanıdır. Yəni, o aşiq dedikdə eyni zamanda ağıllı, həssas, iradəli və kamil bir insan nəzərdə tuturdu və onun lirik qəhrəmanı həm də öz saf mənəviyyatı, hansı ki, bayaq da qeyd elədik ki, Sahib Təbrizi mənəviyyata, mənəvi gözəlliyə üstünlük verirdi. Burada da yenə aşiqin də belki lirik qəhrəmanın da sırf saf məhəbbəti və onun daxili gözəllikləri, qəlb aləmi və mənəvi nəcib deyək ki, əməlləri ilə seçilən bir qəhrəman obrazı kimi göstərmişdi Sahib Təbrizi. Bir məsələni də qeyd etmək istəyirəm ki, belə hansı ki, Sahib Təbrizi kamil insan kimi göstərmişdi öz aşiqini, lakin buna baxmayaraq onun öz nə qədər kamil kimi göstərsə də öz muradına çatmaq imkanı olmadığını Sahib Təbrizi qeyd etmişdi və gecə gündüz məhz öz eşqi uğrunda o da deyək ki, əzab çəkmiş, hətta fələkdən, dövrandan şikayətlənmişdi və hətta şad günlər, eşqə düşdüyü zamandan şad günlərinin olmadığını həm dəmin dostluğunun isə qəm kədər olduğu bildirmişdir. Onunla bununla bağlı şeirlərinin birində deyir ki, həm dəmim qəm, munisim qəm, dilbəra qəm, xar qəm, ey dolanın başına, sənsizlik, eyil, dil şad, hey. Və burada da biz onun aşiqin həm dəminin, yəni dostu və sevdaşının qəm olduğunu, kədər olduğunu bildirmişdir ki, yəni eşqə düşdükdə artıq bu yola gəldikdən sonra onun bütün ətrafında olan, yəni dost
sirdaş onun kədər olmuşdu. Yəni bu da eşqə düşdükdən sonra aşığın artıq qəm-kədər içərisində olduğuna və həsrət yaşadığına ifadə işarədir ki, hansı ki biz bayaq da qeyd elədik ki, onun yaradıcılığı nə qədər kamil bir obraz kimi ağıllı, iradəli bir aşıq obrazı yaratsa da, o da öz onun da, yəni o dövrün deyək ki, xüsusiyyətlərinə görə, dövrdə olan o çatışmazlıqlara görə o da öz sevgilisinə qovuşa bilmirdi. Sahibin ümumiyyətlə sufi panteist görüşlərində də öz qəzəllərində yer verir. O da ilahi məhəbbəti tərənnüm edir. Lakin Sahib Təbrizinin deyək ki, sufi panteist görüşləri bir qədər fərqli məqam daşıyır. Çünki burada o Allah anlayışı onda dünya ilə təbiəti eyniləşdirir. Yəni dünya Allah məfhumu altında Sahib Təbrizi dünya və təbiəti eyniləşdirir və vəhdət-i vücud etiqadı ilə burada çıxış eləyir ki, məhz biz qeyd eləmişdik ki, ümumiyyətlə vəhdət-i vücud fəlsəfəsi, yəni bu Nəsimi yaradıcılığında da var idi ki, yəni hər şey vəhdətdədir, yəni insan, dünya və Allah, kainat hər şey bir-biri ilə sıx bağlıdır. Yəni bununla əlaqəli olaraq Sahib Təbrizi yaradıcılığında da məhz bu vəhdət-i vücud fəlsəfəsinin şahidi oluruq. Bu dövrün 17-18-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən biri də məhz Gövsü Təbrizidir və Gövsü Təbrizdə həm Fəsai Təbrizi kimi həm Azərbaycan dilində, həm də Fars dilində şeirlər yazmışdır və çox mükəmməl, mən deyərdim ki, gözəl və çox mükəmməl şeirlər müəllifidir Gövsü Təbrizi. Lakin onun qeyd etmək istəyirəm ki, Sahib Təbrizdə necə ki, onun hələ yaşadığı dövrdə bayaq qeyd elədi ki, təzkirələrdə və bir çox qiymətli məxəzlərdə onun haqqında məlumat verilmişdi. Amma Gövsü Təbriz haqqında bunu deyə bilməyəcək, çünki Gövsü Təbrizinin həyatı haqqında məlumatlar çox azdır və əsərlərində də özü haqqında Gövsü Təbrizi çox da məlumat verməmişdi. Sadəcə öz zəmanəsinin görkəmli sənətkarları ilə yaxından dost olmuşdu, onlarla görüşmüşdü və bəzən də Gövsü Təbriz haqqında məlumatları biz onun məhz dostlarının Gövsü haqqında dediyi fikirlərdən öyrənmiş oluruq. Ümumiyyətlə, Gövsü Təbrizi də bir çox ədiblər kimi öyrənməyə meyil göstərmişdir. Bir çox elmləri öyrənmək ardınca bir çox şəhərlərə getmişdir və səyahət etmişdir o da. Və bu Gövsü Təbrizi də məhz səyahətə həvəs göstərmiş. Yəni, səyahətə həvəs göstərdiyində elm dalınca getmiş və bir çox sənətşünas şairlərlə, sənətşünaslarla, alimlərlə görüşmüşdür və bir müddətdə Gövsü Təbrizi eyni zamanda Hindistanda yaşamış və hətta öz şeirləri ilə Hind ədəbi cəmiyyətinin də mən deyərdim diqqətini cəlb edə bilmişdi Gövsü Təbrizi. Və onun yaradıcılığında forma ilə məzmun bir-birini tamamlayır. Biz, məsələn, bu bizə Axundovun bir məqaləsini xatırladır ki, orada məzmun gözəlliyi və ifadə gözəlliyindən danışır ki, yəni əsl əsərdə həm məzmun, həm də ifadə gözəlliyi olmalıdır. Bu əsər bir-birlərini tamamlamalıdır. Yəni, hər iki xüsusiyyət bir-birini tamamlamalıdır. Və Gövsü Təbrizdə biz həm forma, həm məzmunca gözəl olduğunu görürük və eyni zamanda rəngarəngliyini görürük. Yəni, eyni bir mövzu ətrafında, eyni üslub ətrafına çıxış elə Yəni, həm də öz qəzəllərinin biz rəngarəngliyi ilə seçilir. Yəni, formaca, məzmunca rəngarəngliyinin biz şahidi oluruq. Yaradıcılığında həm qeyd etmək istəyirəm ki, klassik şeirin formalarında yazdığı, məsələn, bir çox qəzəldir, qəsidədir ki, məhz onun məzmunca ictimai fəlsəfi qəzəlləri var, məhəbbət mövzusunda yazdığı qəzəlləri var ki, və bu əsərləri onun həm həmin əsərlərin dili və eyni zamanda sənətkarlıq baxımından da çox səciyyəvidir ki, biz məhz Gövsü Təbrizi sənətkarlığını məhz həmin əsərlərlə də göstərə bilərik. Yəni, həmin əsərlər belə onun yaradıcılığına bir, deyək ki, daxili aləmli duhasını ortaya qoymağa, mən deyərdim ki, kifayətli, yetərlidir. Gövsü Təbrizinin ümumiyyətlə ictimai mühitə, həyata güclü bir tənqidi münasibət var ki, o ictimai ümumiyyətlə bərabərsizliyi, feodal ruhani münasibətlərin, haqsızlığın, riyakarlığın, fitnə fəsadın hökm sürdüyü bir cəmiyyətin nöqsanlarını duyur və bunu heç nədən qorxmayaraq açıq şəkildə öz əsərlərində bildirirdi.
sən bu tipli onun deməli ictimai haqsızlığı tab gətirməyən və bu dövrün ictimai nöqsanlarını göstərən əsərləri içərisində məsələn bir bəndi qeyd etmək istəyirəm ki, orada qeyd edir ki, hərçənd cürət etməz ərz-i niyazə aşiq, amma bir odlu dildir məni də bizəbanlı. Yəni onun qəzəlinə nəzər saldıqda biz həm istər mövzuca, istərsə də bədii gözəllik baxımından biz onun dövrünün əsl xüsusiyyətlərini əks etdirdiyini görürük ki, həm də onun qəzəllərində ümumiləşdirmələr, forma rəngarəngliyi deyərdim ki, seçilir. Rəngarəngliyi ilə də seçilir. Qövsü Təbrizi öz yaradıcılığında əxlaqi mövzulara da üstünlük vermiş və bir çox qəzəllərini məhz əxlaqi mövzulara həsr etmişdir. O da Sahib Təbrizi kimi insanın daxili aləmini, onun əxlaqi keyfiyyətlərinə qiymət vermiş və buna görə də qəzəllərində bu bir çox deyərdim ki, bir çox qəzəllərində də bu məsələlər Qövsü Təbrizi yaradıcılığında öz əksini tapmışdır. Qövsünün lirikasında eyni zamanda təbiət gözəllikləri də yer alır və bir çox əsərlər, deyək ki, lirik şeylərində o peyzaj yaratmışdır. Çox, hətta mən deyərdim ki, bu təbiət mövzusunda yazdığı təbiət gözəlliklərindən bəhs edən əsərlərini biz oxuduqda onu daha çox romantik bir şair kimi görürük və artıq təbiətə biz deyək ki, təbiəti sevən və ona sonsuz məhəbbət göstərən romantik bir şair kimi gözümüzdə canlanır və bu tipli qəzəllərdə daha çox gül, çiçək, al rəngli lalələr və bir çox deyək ki, təbiətin gözəlliklərini qabardaraq axan, deyək ki, şır-şır axan bulaqları, uca dağları elə bir gözəlliklə təsvirlənmişdir ki, sanki insanın gözü qarşısında həmin təbiət canlanmışdır. Və biz təbiət mövzusunda olan əsərlərində bir məsələni də qeyd etmək istəyirəm ki, biz burada təkcə təbiətin gözəlliklərinin şahidi olmuruq. Eyni zamanda burada həmin deyək ki, təbiət peyzaj təbiət deyək ki, ünsürləri ilə o həm də öz müəyyən dərəcədə rəmzi mənalar da ifadə eləmişdir. Məsələn, onda sərv ağacı, uca dağ, məsələn, başqa-başqa mənalar eyni zamanda ifadə etmişdir. Yəni, biz həm təbiət təsvir kimi baxırıq, gözəl təbiət, biz həmin əsərləri oxuyanda gözəl bir təbiət gözümüzdə canlanır. Eyni zamanda onların daxili, deyək ki, mənaları ilə də tanış olmuş oluruq. Yəni, o da həmin ünsürlərdən istifadə edərək, başqa mənalarda da deyək ki, öz ifadə etmək istədiyi, çatdırmaq istədiyi fikirləri həmin o ünsürlərdən, təbiət ünsürlərindən də istifadə edərək öz əsərlərində çatdırmışdır ki, bu da Qövsü Təbrizi yaradıcılığının, mən deyərdim ki, təbiət lirikasının fərqləndirən xüsusiyyətlərdən biridir. Və əvvəlki əsrlərə mən deyərdim nisbətdə 18-ci əsr Azərbaycan ədəbiyyatında realizm ünsürləri, meyilləri daha çox qabarmağa başladı və ön plana keçdi ki, bu da bu keyfiyyətlər məhz Vidadi Vaqifin yaradıcılığında daha parlaq şəkildə öz əksini tapmağa başladı. Bu dövrün bayaq qeyd eləmişdim ki, Şifahi Xalq ədəbiyyatında bir çox dastanları, məsələn Abbas və Gülgəz, Şah İsmail kimi Məhəbbət dastanları, Koroğlu kimi böyük və bir çox türk xalqlarının deyərdim ədəbiyyatında tarixində yer almış Koroğlu qəhrəmanlıq dastanı olan Koroğlu dastanı da formalaşmışdı. Koroğlu ümumiyyətlə adlı qəhrəman türk xalqlarının folklorunda yer alır. Bu ortaq bizim türk xalqlarının ortaq motivlərindən biridir və bəzi türk xalqlarında məsələn əfsanə rivayətlərində onun anasının işıqdan hamilə qaldığı, diri-diri torpağa basdırıldığı da göstərilir və Koroğlu bəzilərini məsələn məzarda dünyaya gəlir və ölmüş anasının döşünə əmərək həyatda qaldığı da bildirilir. Ümumiyyətlə o Koroğlu ilə bağlı müxtəlif ölkələrdə müxtəlif versiyalar izah edirlər və ümumiyyətlə körlük anlayışı mən deyərdim ki, burada da rəmzi xarakter daşıyır. Bəzi rəvayətlərdə həqiqətən görmədiyi, gözünün olmadığı mənasındadır. Amma bəzi deyək ki, versiyalar vardır ki, burada tamam fərqli mənalar ifadə edir. Yəni burada körlük yalnız görməmə deyil, yəni görülməyən tərəfləri etifa edir. Yəni bu da əslində cəmiyyətin deyək ki, nöqsanlarının insanların görməməsi, yəni buna kör kimi bəsləmə, münasibət bəsləmə, kör kimi həmin o nöqsanları görmədir.
görməzdən gəlməsi və yaxud da həmin problemlərə qarşı heç nəylə çıxış etməməsi, heç bir müqavimət göstərməmələri kimi də ifadə olunur. Və bəzi deyək ki, bir rəvayətlərə görə isə, yəni qəhrəmanlar özlərini qorunmaq üçün görünməz olurlar. Yəni burada da bəzilər qeyd edirlər ki, məsələn, bir çox biz bilirik ki, nağıllarda da bunu rast gəlmişik ki, görünməz olaraq, yəni öz istədikləri qarşılarını qoyduqları məqsədə çatmaq üçün məhz görünməz olurlar və məhz bu yolla istədiyinə çatırlar. Çünki bəzən elə olur ki, dövrdə açıq-aşkar mübarizə aparmaq çətin olur. Yəni, bu baxımdan insanlar görünməz olmağa arz edirlər ki, məhz öz düşmənlərinə qarşı mübarizə apara bilsinlər. Yəni, bu tərəfdən də Koroğlu dastanına, Koroğlu sözünə bu tərəfdən yanaşanlar da vardır. Bəziləri isə körlük, müdrüklük rəmzi kimi işarələr qeyd edirlər ki, məhz körlük müdrüklük rəmzidir və ümumiyyətlə müxtəlif bölgələrdə də bununla bağlı müxtəlif fikirlər irəli sürülmüşdür. Hətta bəzən körlük tanrısı kimi, məsələn, İslamdan sonra Əli körlük tanrısı kimi bir deyək ki, göstərirlər. Kör sözü işıq demək olduğu kimi yeraltı, dağ, torpaq kimi mənalar da vardır və bütün bunlar bir yerdə baxdıqda, məsələn, Koroğlu adı əslində üç məna kimi diqqəti cəlb edir. Birincisi, gözləri kör olan, yəni gözə ehtiyac duyan adamın oğlu kimi. İki, torpağın, dağın, yəni məcazi deyərdim ki, məzarın, yəni ölümün oğlu. Məcazi mənada ölümün, hansı ki, bayaq dediyi işığın oğludur, qəbirdə dünyaya gəlib, yəni bu versiya, yəni bu məcazi mənadadır, əslində isə torpağın, dağın oğlu mənasındadır. Koroğlu üçüncü mənası isə, yəni atəşin oğlu, atəş də bilirsiniz ki, müqəddəs hesab olunur, yəni müqəddəs gücün oğlu hesab olunur. Yəni bu Koroğlu adıyla bağlı bu üç deyək ki, olan deyək ki, rəvayətlər versiyaları birləşdirir. Bu üç nəticəyə gəlmək olar. Ümumiyyətlə Koroğlu Cəlallər hərəkatının bilirsiniz ki, başçılarından biri idi və 16-cı əsrin sonu 17-ci əsrdə Türkiyə şəhərlərinə, Azərbaycan və bir çox ərazilərdə bilirsiniz ki, kəndli hərəkatı bürümüşdü və Azərbaycanda da ki, Cəlali dəstələrindən birinə məhz Koroğlu başçılığı edirdi. Rəvayətə görə Koroğlunun adı Rövşən olmuşdu və burada göstərilir ki, məhz atası Alı kişinin gözləri çıxarıldıqdan sonra ona Koroğlu deyə müraciət etmişdilər. Və Koroğlu və silahdaşları haqqında yazılı mənbələrdə ümumiyyətlə məlumat çox azdır. Tədqiqatçıların bəziləri Koroğlu Xorasanda, bəziləri Anadoluda, bəziləri isə Azərbaycan ərazisində, yəni fəaliyyət göstərdiyini, məskən saldığını qeyd edirdilər. Ümumiyyətlə şifahi xalq ədəbiyyatında Koroğlunun adı ilə bağlı hadisələr çox əfsanələşdirilmişdi və bu Koroğlu dastanında öz əksini tapmışdı. Dastanda həm hadisə və şəxsiyyətlər silsiləsini biz qeyd etmək istəyirəm ki, tarixli xətti pozulmamışdı. Yəni, Koroğlunun igid döyüşçü, gözəl qoşmalar müəllifi olan istedadlı şair, aşiq olması tarixi həqiqət kimi qorunub saxlanılmışdı. Yəni, bəzən bilirsiniz ki, dastanda reallıq bəzən özünü reallıqdan kənar çıxa bilər və burada xalq, mən deyərdim ki, əlavələr edə bilir. Amma Koroğlu əslində tarixlikdən, dastanda tarixlikdən çox kənara çıxmamışdır. Yəni, Koroğlu qəhrəmanını düzdür. Təbii ki, orada biraz şişirtmələr, mübaliğələr olur. Amma tarixi həqiqətdən çox da kənara çıxmamışdır. Və dastanda adları çəkilən şəxsiyyətlər ki, var məsələn, Cizir oğlu Mustafa bəydir, Kösa Səfərdir, Cəfər Paşadır, Həsən Paşadır, bir çox simalar, məhz tarixi simalardır. Ümumiyyətlə, Koroğlunun əsas esnadgah olan yeri Çənlibel olmuşdur. Bilirsiniz ki, Çənlibel qalası olmuşdur və müxtəlif ərazilərdə də Çənlibel adlı bilirsiniz ki, qalalar mövcuddur. İndi hansının düzdür Koroğlunun məskən olduğu yer olması bir qədər mübahisəlidir. Ümumiyyətlə, 19-cu əsrə aid mənbələrdə də yaşayış nöqtəsi kimi bir çox mənbələrdə Çənlibelin adı çəkilmişdir. Yəni, bu Koroğlunun olduğu yerin də biz artıq tarixi bir fakt kimi olduğunu bilirik. Yəni, burada çünki bir çox mənbələrdə bunun adı çəkilmişdir və bayaqki sözümə gəlirəm ki, Koroğlu dastanı çox tarixi nüanslardan çox da kənara çıxmamışdır. Dastanın nüsxələri haqqında danışmaq istəyirəm ki, ilk növbədə dastan nüsxələri içərisində Cənubi Azərbaycan nüsxəsi seçilir ki, bu da tanınmış polyak şərqşünası, şair və dilmancı olan Aleksandr
Kotskonun adı ilə bağlıdır ki, məhz o Cənubi Azərbaycandan Avropaya Koroğlu dastanının əlyazmasını aparmışdır. Bu da Hacı Mirzə İskəndərin təşəbbüsü ilə ingilis dilindən çevrib və Londonda dərc etdirmişdir. Və məhz ona görə də bu bəzən Cənubi Azərbaycan nüsxası, bəzən də Kotsko nüsxası kimi də qeyd olunur. Və bundan sonra isə artıq mən deyərdim ki, həmin dastan artıq Avropada tanınmağa başlamışdı. Dastanın söyləyicisi Aşıq Sadıq adı ilə, yəni tanınan, bilirsiniz ki, səs salan Sadıq bəy olmuşdur və dastanı Mirzə Əbdülvəhab qələmə almış. Mirzə İskəndərin nökər və qulluqçuları, məsələn Mirzə Mehdi Gilani, Həzrət Qulub bəy və Yaqub bəy kimi bir çox obrazlarda, deyək ki, bu şəxsiyyətlər də daha doğrusu bu işdə ona köməklik etmişlər, şahidlik göstərmişlər. Və Cənubi Azərbaycan nüsxəsi məhz qeyd elədiyim kimi məhz Kotskon, Aleksandr Kotskonun təşəbbüsü ilə deyək ki, onun köməkliyi ilə aparılmış və Londonda 1842-ci ildə nəşr edilmişdir və bu nüsxə Cənubi Azərbaycandan aparıldığına görə Cənubi Azərbaycan nüsxəsi də deyilər, məhz Kotskonun adı ilə bəzən Kotsko nüsxəsi kimi də adlandırırlar. Digər, ümumiyyətlə, bu nüsxədən bir qısa məlumat sizə vermək istəyirəm ki, burada əlyazmanın müəlliflərindən soraq verən son qeyddə deyilir ki, bu nüsxəni əvvəldən axıra qədər Mahmud Xan Dümbili Dircuy toplamışdır. Mətin düzgündür, lakin türkü rəsmül xəttində bir neçə səhv gedibdir. Və Ulu Mirzə İskəndər bunu qeyd etsə də onları düzəltməyə fürsət olmadı. Bu nəsir bir il sonra Wolf'un tərcüməsində Alman oxucularına çatdırılmışdı. Yəni, həmin ildə George Sand Koroğlunun sərgüzəş və improvizasiyalarını Kotskonun nəsrindən tərcümə edərək müstəqil icmal jurnalında 1853-cü ildə isə oğlu Morris Sandın illüstrasiyaları ilə ayrıca kitab halında məhz nəşr etdirmişdi və bu da Koroğlunun məhz Cənubi Azərbaycan nüsxəsinin bütün Avropada geniş şəkildə, mən deyərdim, müsət alınmasına, tanınmağına köməklik göstərmişdi. Ümumiyyətlə, London nəşrinin məhz Penny'nin tərcüməsi ilə rus dilindəki çapı isə 1856-cı ildə Tiflisdə baş tutmuşdu ki, bu çapda böyük bir oxucu auditoriyası qazanmışdı və beləcə artıq Koroğlu məhz Şərqdə və Avropada artıq tanınmağa başlamışdı. Onun digər Koroğlunun nüsxələrindən biri də məhz Tiflis nüsxəsidir ki, bu nüsxəni 1967-ci ildə Gürcü Çılaydisi Tiflisdəki Əlyazmalar İnstitutunda məhz Koroğlu dastanının digər bir nüsxəsinə tapmışdır və Tiflisdə tapdığına görə də həmin nüsxə Tiflis nüsxəsi adlanmışdı. Qeyd etmək istəyirəm ki, bu nüsxə dastanın digər nüsxələri içərisində ən qədimidir. Və nüsxədə burada su işarələri vardır və bu əlyazmanın 1856-cı ildə eyni zamanda yazıldığına mən deyərdim işarə edir. Mətnin burada quruluşu, stili və dilin özəllikləri 80-100 il əvvəl mətnin yazıldığını və 1856-cı ildə günümüzə gəlib çatmayan əlyazmadan köçürüldüyünü sübut edir. Yəni, bu da göstərir ki, əslində məhz bu nüsxə daha qədimdir və Təbriz nüsxəsindən fərqli olaraq Tiflis nüsxəsində Koroğlu Bolu bəyə qarşı deyil, məhz Səfəvi şahı 1-ci Şah Abbasa qarşı savaşır, ona qarşı çıxış eləyir. Və Osmanlı canişinin Bolu bəyə gəldikdə isə Koroğlunun burada dostu kimi təsvir olunur. Bir məsələni də qeyd edeyim ki, digər nüsxələrdən fərqli olaraq burada Koroğlunun əslən Türk Cəlali tayfasından olduğu bildirilir məhz Tiflis nüsxəsində. Və digər bir nüsxə isə Paris nüsxəsidir ki, Paris nüsxəsinin də adı Kotskonun adı ilə bağlıdır. Kotsko bu nüsxəni məhz Cənubi Azərbaycandan qeyd edin ki, bu nüsxəni də Cənubi Azərbaycandan Avropaya aparmış və 1842-ci ildə ingilis dilinə tərcümə edərək məhz nəşr etdirmişdi. O dastanın 13 qolunu toplayıb nəşr etdirmişdi. Yəni, Kotsko artıq dastanın 13 qolunu nəşr edərək oxucu auditoriyasını qovuşdurmuşdu və bu nüsxədə amma bəzi qeyd etmək istəyirəm ki, çatışmayan cəhətlər var, xüsusiyyətlər var ki, burada Koroğlu obrazı artıq qaçaq quldur şəklində
təqdim olunur ve burada Xotsqaya göre ise Şimali İran ve Xəzər ətrafı torpaqlarda yayılan bu poetik söz sənət abidəsi həmin bölgənin sakinlerine məxsuddur. Bu təbii ki Xotsqonun fikridir ki, yəni bu obraz Şimali İran ve Xəzər ətrafı torpaqlarında yayılan bu bölgənin sakinlerinə məxsusdur ve burada formalaşmışdır. Dastanı söyleyen Aşıq Sadıq adıyla şöhrət kazanan Sadıq Bey olduğu burada da göstərilir ve bu nüsxəni Mahmud Bey Dünbeyli Durci toplandığı bildirilir. 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatının məhz görkəmli şəxslərindən və dilimizin xalqiliyində, millileşməsində, demokratikləşməsində çox böyük rol olan və ümumiyyətlə bir xalqı üçün, millət üçün ürəyi yanan və qələmini öz ürəyinin yağı ilə qələmini işə salan şəxslərdən biri məhz Molla Pənah Vaqifdir. Və istəyirəm ki, Molla Pənah Vaqifin Azərbaycan ədəbiyyatında xidmətlərinə keçməmişdən öncə biz onun haqqında kiçik bir materiala baxaq, video materiala, sonra isə söhbətimizi davam etdirəcəyik. Azərbaycan şairləri Molla Pənah Vaqif. Görkəmli Azərbaycan şairi Molla Pənah Vaqif 1717-ci ildə Qazax yaxınlığındakı Salahlı kəndində anadan olmuşdur. Vaqif yaxşı təhsil görmüş, fars və ərəb dillərini öyrənmişdi. Astronomiya, riyaziyyat, musiqi və poetika üzrə geniş biliyə malik idi. Qazaxda, sonra isə Qarabağda mədrəsələrdə dərs deyib, elmi və bacarığı ilə fərqləndiyinə görə Molla Pənah adını alıb. Qarabağa gəldikdən az sonra Şuşada məktəb açan şair tez bir zamanda şəhər sakinləri arasında həm yaxşı müəllim, həm də istedadlı şair kimi tanınıb. Bunu nəzərə alan Qarabağ hakimi İbrahim Xəlil xan Vaqifi baş vəzir təyin edib. 1796-cı ildə Qraf Valerian Zubovun başçılıq etdiyi Rus qoşunları Qarabağ sərhədlərinə yaxınlaşanda İbrahim xan oğlu Əbülfət ağanın başçılığı ilə onun yanına elçilər göndərib. Bu heyətə Vaqif və tanınmış Qarabağ bəylərinin oğlanları da daxil idi. Səfarət geri dönərkən İbrahim Xəlil xanla birlikdə Vaqifə və ikinci Yekaterinanın adından qiymətli hədiyyələr verilir. 1797-ci ildə Ağa Məhəmməd Şah Qacarın Şuşaya hücumu zamanı İbrahim Xəlil xan Çar Balakənə qaçır. Şəhəri ələ keçirən Qacar bir gün sonra orada sui-qəst nəticəsində öldürülür. Hakimiyyətə İbrahim Xəlil xanın qardaşı oğlu Məhəmməd bəy yiyələnir. Vaqifdən xoşu gəlməyən Məhəmməd bəy onu oğlu Əli bəylə birlikdə öldürtdürür. Vaqifin evi talan olunur. Əl yazmaları yandırılır. Qarabağda böyük mənsəb və nüfuz sahibi olan Molla Pənah Vaqifin həyatı belə bir faciəli sonluqla bitir. Vaqif şərq poeziyasının bütün klassik formalarından istifadə etsə də, yaradıcılığında əsas yeri qoşma janrı tutub və o heca vəznində Azərbaycan poeziyasının bir çox parlaq nümunələrini yaradıb. Onun durnalar, heyran olmuşam, toy adamları, sonar kimi, tel nazik və başqa şiirlərinə mahnılar bəstələnib. Səməd Vurğun Vaqif dramını və Ramiz Mustafayev eyni adlı operanı istedadlı şairə həsr edib. Bir zaman havada qanat saxlayın. Sözüm vardır mənim sizə, durnalar. Qatarlaşıb nə diyardan gəlirsiz? Bir xəbər versəniz bizə, durnalar. Sizə müştaq olur Bağdad elləri. Gözləyə-gözləyə qalıb yolları. Asta qanat çalın, qafil telləri. Heyifdir salarsız düzə, durnalar. Xeyli vaxtdır yarım fərağındayam. Pərvanə tək hüsnün çırağındayam. Bir ala gözlünün sorağındayam. Görünür mü görün gözə, durnalar. Mən sevmişəm ala gözün sürməsin. Bədnəzər kəsibən ziyan verməsin. Sağın gəzin, laçın gözü görməsin. Qorxuram səhvinizi poza, durnalar. Nazənin nazənin edərsiz avaz. Ruhlar təzələnir,
olur sərəfraz. Vaqifin də könlü çox edər pərvaz. Hərdən sizin ilə gəzə, turnalar. Vaqifin həyat yaradıcılığından bəhs edən bir video materialı izlədik və həyat haqqında və yaradıcılığında deyirdim ki, çox önəmli yer tutan durnalar şeirini dinlədik. Və materialda da deyildiyi kimi Vaqif Qazaq mahalının 717-ci ildə Yuxarı Salahlı kəndində doğulmuşdu və əsil adı Pəna, atasının adı Mehtaba, təxəllüfü isə Vaqif olmuşdu. Və ümumiyyətlə ziyalı bir şəxs, Vaqif çox ziyalı bir şəxs olduğuna görə ona el arasında molla titulu verilmişdir. Niyə deyəcəksiniz, ziyalı adama molla titulu verilir? Çünki həmin dövrün xüsusiyyətlərinə əsasən siz bilirsiniz ki, həmin dövrdə ən çox təhsilli insanlar təhsilli şəxs kimi mollaları hesab edirdilər və uşaqlar da mədrəsələrə gedirdilər, bilik öyrənməz mollanın yanına qoyulurdu. Molla ona dinin əlifbasını öyrədirdi, Quranı öyrədirdi və ona görə insanların təfəkküründə molla ziyalı bir şəxs kimi molla deyək ki, tanınırdı. Və buna görə də məhz insanlar, həmin dövrün insanları, xalq ona məhz ziyalı olduğuna görə, öz biliyi, qabiliyyəti ilə hər kəs içərisində seçildiyinə görə molla titulu vermiş. Daha sonra isə o molla Pənah adı ilə tanınmağa başlamışdı. Ümumiyyətlə, Vaqif çox yüksək təhsil almış və ana dilinə yanaşı ərəb-fars dillərində çox mükəmməl bilmişdi. Həm dini elmlərə Vaqif yiyələnmişdi, eyni zamanda dünyəvi elmləri də yiyələnmişdi. Ümumiyyətlə, onun dərs aldığı müəllimlər, qeyd edərdim ki, dövrünün ən tanınmış müəllimləri idi və xüsusən onlar arasında Şəfi Əfəndinin adı məlumdur ki, məhz bu Vaqifin həyatında çox böyük, Şəfi Əfəndinin çox böyük rolu olmuşdu. Şairin həyatı təxminən qeyd etməkdən 42 yaşına qədər Qazaqla bağlı olmuşdur və Vaqifin bədi irsi, mən deyərdim ki, formalaşmasında Qazaq mahalının çox böyük rol olmuşdu. Lakin qeyd etmək istəyirəm, təəssüf edirəm ki, məhz onun bədii irsi tam şəkildə bizim dövrümüzə qədər gəlib çatmamışdı. Əldə olunan əsərlərdən yalnız biz şairin əsərlərinin ideyasını, mövzusu, xüsusiyyətləri haqqında danışırıq. Amma deyək ki, bütövlükdə biz Vaqif yaradıcılığının, Vaqif duhasının tam şəkildə bütövlükdə əlimizə gəlib çatmayıb. Və istəyirəm ki, indi Vaqifin həyat yaradıcılığı ilə bağlı bir video materialı izləyə, sonra isə Vaqifin yaradıcılığı ilə bağlı mühazirəmiz davam edəcək. Vaqif hələ cavan idi. Hələ təzəcə Qazaq mahalından Qarabağa, Cavanşir mahalına köç eləmişdi. Yurt yerini dəyişməsi xoş gündən deyildi. 1759-cu ildə Gürcüstan hökumdarı İraklinin və Qazaq mahalının vəkili Pənah ağanın zamanında tez-tez baş verən ixtişaşların, dözülməz güzəranın, zülüm və təziklərin pəncəsindən qurtulmaq üçün Salahlı, Dəmirçi Həsənli, Qızılhacılı, Alpoğut, Səfi Kürt, Boy Əhmədli, Kəngərli və bir çox başqa elat Qarabağa sığınmışdı. Molla Pənah ailəsi ilə əvvəlcə Tərtər Basara pənah gətirmişdisə, sonra oradan Şuşaya təşrif aparmışdı. Amma dolanışığı çox ağır keçir, həyatı sıxıntılarla doluymuş və məşhur Giley-Güzarlı şeirini elə həmin əyyamlarda yazıb. Həmin mənzuməsində kəc dövrə, ruzigara, umu küsüsünü edə-edə arada elə özü öz bostanına da daş atıb. Bayram oldu, heç bilmirəm neyniyim. Bizim evdə dolu çuval da yoxdur. Düyü ilə yağ hamı çoxdan tükənmiş. Ət heç ələ düşməz, motal da yoxdur. Allah
Allaha bizmişik naşükür bəndə. Bir söz desəm dəxi qoymazlar kəndə. Xalq batıbdı noğula, şəkərə, qəndə. Bizim evdə axta zoğal da yoxdur. Bizim bu dünyada nə malımız var, nə evdə sahib cəmalımız var. Vaqif, öyünmə ki kəmalımız var. Allaha şükür ki, kəmal da yoxdur. Sevdiğim ləblərin yaquta bənzər, sərasər dişlərin dürdanədəndir. Sədəf dəhanından çıxan sözlərin hər biri bir qeyri xəzanədəndir. Nədəndir sözümə cavab verməmək, həm cəmal gizlədib üz göstərməmək, gecələr gözlərim xabi görməmək, ol siyah nərgisi əstanədəndir. Mən ha səni nur-i ilahi sannam, cəmalının şöləsinə dolanmam, ateşinə mərd-ü mərdanə yannam, bu xasiyyət mənə pərvanədəndir. Bir namə yazmışam can üzə-üzə, badi səba aparasan gül üzə. Soruşar yar ki bu kimdəndir bizə, söylə gilən sizin divanədəndir. Xumar-xumar baxmaq göz qaydasıdır, lalətək qızarmaq üz qaydasıdır. Pərişanlıq zülfün öz qaydasıdır, nə badi səbadan, nə şanədəndir. Müştaqdır üzünə gözü vaqifin, yolunda payəndaz özü vaqifin. Sənsən fikri zikri sözü vaqifin, qeyri söz yanında əfsanədəndir. Millətin ruhuna hopmuş vaqif sözləri, bu yurt, bu xalq, bu dil var olduqca yaşamaq haqqını çoxdan qazanıb. Vaqifin adı və sözü 200 il əvvəl də, 100 il öncə də bu xalqın bağrının başında olub. Bugün 300 yaşının tamamında da yenə elədi. Və şübhə yox ki, 100 illər sonra da bu cür qalacaq. Bəli, həqiqətən də Vaqif elə bir duhadır ki, əsrlər keçsə də onun yaradıcılığı öz aktuallığını, öz gözəlliyini qoruyub saxlayacaq. Və ümumiyyətlə, Vaqif Azərbaycan xalqının orta əsrlər ənənələri ruhunda yeni tipli realist, xalq fəyazəsinə yaxın şeirlər yazmış şairlərdəndir. Və hətta bilirsiniz ki, Axundzadə Nəzm və Nəsr adlı kritikasında, tənqidi məqaləsində göstərmişdi ki, Füzulini Nazimi Ustad adlandırmışdı, yəni Nəzm Ustadı adlandırmışdı. Lakin deyir ki, mənim tələblərimə və mənim ruhuma yaxın iki şəxsi göstərmişdi ki, bunlardan biri Molla Pənah Vaqif, digər isə Qasım Bey Zakir idi və göstərir ki, Molla Pənah Vaqifi niyə görə qiymətləndirir? Çünki Molla Pənah Vaqifin dili sadə idi. Molla Pənah Vaqif xalq şairi idi. Ən sadə, ən savadsız insan da onun şeirlərini oxuyub başa düşürdü. Dili aydın və çox sadə idi, təmiz idi və hansı ki biz Xətib Tərvizin əsrlər öncə dediyi ki, məhz şair xalq üçün yazmalıdır, xalq onu başa düşməlidir. Biz Vaqif əsərlərinə baxdıqda biz bunun tamamilə şahidi oluruq ki, tamamilə elə bir ki, sanki bu vaxtdan süzülüb tutduru bir su kimidir. Hər kəs rahatlıqla bu sudan içə və bəhrələnə bilər, sərinləyə bilər. Elə bir dillə, elə bir sadəliklə, elə bir gözəlliklə öz əsərlərini yazmışdı ki, yəni əsrlər sonra da onun o gözəlliyi əsərlərindəki o saflıq, o təmizlik, o sadəlik, o aydınlıq, yəni hər zaman insanların rəğbətini qazanacaq və qəlbini oxşayacaq. Qeyd etməsəm ki, 1797-ci ildə Ağa Məhəmməd Şah Qacarın Şuşaya bilirsiniz ki, hücumu baş verdi və bu zaman İbrahim Xəlil xan qaçdı Carbalakənə üz tutdu və şəhəri ələ keçirən Qacar isə bir gün sonra burada bilirsiniz ki, özünün başına faciə gəldi və sui-qəsd nəticəsində öldürüldü və onun hakimiyyətə İbrahim Xəlil xanın qardaşı oğlu Məhəmməd bəy
gəldi və Məhəmməd bəy isə bilirsiniz ki, Vaqiflə arası yox idi və 1797-ci ildə Vaqifi oğlu Əli bəy ilə birlikdə edam etdirir və Vaqifin evi talan olunur, əl yazmaları isə yandırılır. Ona görə də Vaqif yaradıcılığı tam şəkildə bizim bu günümüzə qədər gəlib çatmayıb. Vaqif ümumiyyətlə Azərbaycan şairi Səməd Vurğunun mən deyərdim ən çox sevimli şairlərindən biri idi və bu Səməd Vurğun bu haqda yazırdı ki, erkən uşaqlıqdan mən Vaqifin işindən çox təsirləndim. Onun gözəl şeirləri, aydın və peşəkar tərzi mənim işimə böyük təsir göstərdi. Vaqifin güclü şeir cazibəsi ilə təsirləndim və ilk şeirlərimi yazdım. Vaqifin həyatı Vurğunun bilirsiniz ki, Vaqif dramında öz əksini tapmışdır. Bundan başqa Səməd Vurğunun Şairin Ölümü adlı əsəri də məhz Vaqifə həsr olunmuşdu. Ümumiyyətlə, Səməd Vurğun da bilirsiniz ki, daha çox dilin sadəliyinə üstünlük verirdi və daha çox hər bir şairi qiymətləndirərkən onun dil üslub baxımından da qiymətləndirirdi. Biz qeyd eləmişdik ki, məsələn, Səməd Vurğun özü elə bir gözəl üslub və təmiz bir dilə sahib idi ki, hətta onun tərcümə əsərləri belə orijinalından mən deyərdim ki, üstün qiymətləndirilmişdi. Hansı ki, bu Puşkinin Yevgeni Onegin əsərini Səməd Vurğun tərcümə etmişdi və hətta tədqiqatçılar bildirmişdir ki, əslində heç bir tərcümə əsər orijinal əsər kimi yəni gücə, təsir gücünə malik ola bilməz, lakin məhz bu əsər Səməd Vurğunun tərcümə elədiyi Puşkinlə Yevgeni Onegin əsəri öz orijinalından da qat-qat güclü bir əsərdir. Bu da təbii ki, Səməd Vurğunun dilinə görə idi, aydınlığına, gözəlliyinə, səlisliyinə görə idi ki, hansı ki, Səməd Vurğun da bu tipli şairlərə üstünlük verir ki, məhz Vaqifin yaradıcılığında özünü göstərirdi və Vaqif haqqında Səməd Vurğun məhz Vaqif dramına yazmışdı. İndi Vaqif dramına istərdim ki, ən təsirli bir səhnəciyə baxaq. Vaqif dramından biz təsirli bir səhnəni izlədik və burada da sonunda göstərilmişdi ki, gərək şair fars dilində yazsın, amma biz ki, Vaqif bununla razılaşmadı ki, mən türkün bir elə gözəl ana dili var, niyə mən farsın dilində yazmalıyam? Çünki farsın özünün firdevsi var, farsın özünün hafizi var, amma bu ana torpağın mən bir oğluyam, yəni az-az öldürürəm yeri gələndə deyir və o sırf bu elin, bu torpağın oğlu olduğuna görə məhz ana dilində yazmağı üstünlük vermişdi. Vaqif haqqında bir çox bilirsiniz ki, tədqiqatçıların da müxtəlif Vaqif haqqında fikirləri var, müdahisələr var. Vaqifin ümumiyyətlə, orada da gördünüz, bəzən saray yaşamağı və saray şairi olmağı ilə bağlı da
bir çox mübahisəli məsələlər var. Amma biz Səməd Vurğunun Vaqif dramını da oxusaq, orada şahid oluruq ki, yəni orada Vaqifin sırf özünə məxsus deyək ki, xüsusiyyətlərini Səməd Vurğun həmin Vaqif obrazında, Vaqif dramında göstərmişdi və əslində niyə görə saraylarda olduğunu, niyə görə məhz ora üst tutduğunun da səbəblərini çox gözəl bir dillə əks etdirmişdi. 1769-1770-ci illərdə Molla Pənah Vaqifin məhz qeyd etməsi alimlik və şöhrəti bütün Qarabağ çatmış, yayılmışdı və eyni zamanda Qarabağ sarayına da gedib çatmışdı və Rzaqulu bəyin yazığına görə Şuşada yaşayan Vaqif Mirzə Vəli Baharlı daxil olmaqla bir çox nüfuzlu insanlarla dostluq edildi. Qarabağ xanı İbrahim Xəlil xan Molla Pənah Vaqifi öz sarayına dəvət edir və Mirzə Vəli Baharlı bildirir ki, Molla Pənah Vaqifin ay tutulması və zəlzələ barədə əvvəlcədən xəbər verməsi məhz xanı təəccübləndirirdi. Vaqiflə tanış olub onun biliyini artıq yüksək qiymətləndirəndən sonra xan onu istəyir ki, məhz Vaqifi öz sarayına dəvət eləsin və Vaqif onun sarayında qalsın. Ümumiyyətlə, İbrahim Xəlil xan Vaqifi əvvəlcə eşiq ağası vəzifəsi ilə görəvləndirir, sonra isə xarici işlər naziri, daha sonra isə onu özünü baş vəziri, yəni daxili işlər üzrə vəzir təyin edir. Və Molla Pənah Vaqif məhz vəfatına qədər bu vəzifədə olur. Saray xadimi və tarixçisi Mirzə Camal Cavanşir Qarabağının sözlərinə görə Vaqif ağıllı və təcrübəli vəzir kimi böyük şöhrət qazanmış və eyni zamanda da həm sarayda mən deyərdim xanın diqqətini cəlb eləmişdi, oradakilərin diqqətini cəlb eləmişdi. Eyni zamanda xalqın çox böyük rəğbətini qazanmışdı. Və Ağa Məhəmməd Şahın saray xadimi olan Abram Bek Nazaryan Molla Pənahı Qarabağ türklərini, yəni Azərbaycanlıların mənəvi rəhbəri adlandırmışdı. 19-cu əsrdən sonrakı dövrün Qarabağın sakinləri olan tarixçiləri Molla Pənah Vaqifin İbrahim Xəlil xanın yanında böyük bir nüfuza malik olduğunu iddia edirlər. Mirzad Gözəl bəy isə yazırdı ki, Molla Pənah Vaqif ədəbi dilin zənginləşdirilməsində yadda qalan addımlar atmışdı. Yəni o həm bir şair kimi xalqın ruhuna güc verir, bir siyasətçi kimi isə xalqın idarə işlərini aparırdı. Və Qardağı eyni zamanda bildirirdi ki, mərhum İbrahim Xəlil xan Molla Pənahın istənilən işin öhdəsindən gələcəyini düşünərək hər zaman onu əziz dostu kimi görürdü və onun həmişə də məsləhətlərinə qulaq asırdı. Elə bu üzdən də məhz Vaqifin saraya bağlamağı, sarayda yaşamağının səbəbi də bu idi. Bilirsiniz ki, bir qədər sonra Vidadi də biz bu barədə danışacaq ki, dostu Vidadi dəfələrlə Vaqifin sənin kimi bir şair saraya layiq deyil demişdi. Amma Vaqif dramında da Səməd Vurğunun bu özü göstərmişdi ki, mən orada olmasam qan çıxar bizə. Yəni, İbrahim Xəlilin xalqa qarşı olan qərarlarının nisbətən yumşaldılmasında Molla Pənahın rolu böyükdür və eyni zamanda bu mənbələrdə də göstərir ki, xan onun dinləyirdi, ona hürmət qoyurdu və onun məsləhəti ilə hərəkət edirdi və ona görə də onun xalqa qarşı hansısa kəskin qərarlarının yumşalmasında məhz Molla Pənah Vaqifin çox böyük rol bulmuşdu. Onu saraya bağlayan da nə var, nə dövlət, nə saray həyatı deyildi. Sırf xalqının taleyi idi və bu yüzdən orada qalmalı və xalqını düşündüyü üçün və yenə də oradan çıxış edirdi. Hansı ki, bunun ən böyük bariz nümunəsi biz hayf ki yoxdur qoşmasına da şahidi oluruq ki, bilirsiniz ki, İbrahim Xəlil xan Qarabağda məskən salmışdı və Molla Pənah da Vaqifdə görür ki, artıq həmin ki, xan öz dəqiqə əşarı ilə ora getmişdi və insanlar da, həmin əhali də ona qulluq edirdi və Vaqif görür ki, insanların ona qulluq etmək imkanı yoxdur. Yəni, hərə öz evində nəyi var, nəyi yox da gətirir xan ki, orada istirahətdədir, xan orada qalır və orada onun qulluğunda dayanır və Vaqif ona görə gəsri özü hayf ki, yoxdur qoşmasını yazaraq Qarabağa, yəni xanın gözündən salmışdı ki, xan oranı tezliklə tərk eləsin ki, burada məhz əhaliyə çox da ağır yük düşməsin, insanların öz evlərində olan bütün yiyəcəklərini, olan qalanlarını da məhz xanın yoluna sərf etməsinlər. Məhz hayf ki, yoxdur əsəri belə, şeiri belə Vaqifin sarayda niyə görə qaldığını mən deyərdim ki, ən bariz sübutudur.
Salman Mümtaz isə yazırdı ki, Vaqif ehtimal ki, iki hökumət arasında həll olması lazım gələn işlərin həlli və tövsiyəsi üçün İbrahim xan Cavanşir hökuməti adına o zaman Gürcüstan valisi olan 2-ci İraqlinin yanına göndərilmişdi. Vali ilə Vaqifin o gün görüşmələrini təsvir edəcək lüfə və vəsiqələrin bu gün də əldə olmaması bizə o rəsmi ziyarət və görüşün rəsmi qəbul və tərzi üsulunu öyrənməyə və öyrətməyə mani olur. Lakin vali özü şəxsən Vaqifin görüşünə gəlməsə də öz oğlu Eldonu öz əvəzindən Vaqifin ziyarətinə göndərmiş və Eldonla dəfələrlə Vaqif görüşmüşdü və bu münasibətlə də o Tiflisdə Eldona hətta müxəmməs həsr etmişdi. Molla Pənah Vaqifin yaradıcılığına nəzər saldıqda biz görürük ki, Molla Pənah Vaqifin yaradıcılığı həm məzmunca, həm formaca çox rəngarəngdir, çox əlvandır. İstər yaradıcılığının əsas qayəsini təşkil edir, məhəbbət mövzusu, gözəlləmələri olsun, istər təbiət təsvirləri olsun, hər birində öz yaradıcılığının, deyək ki, öz qabiliyyətinin, öz sənətkarlıq duhasını ortaya qoymuşdu və Vaqifin bir, deyərdim ki, qoşması, bir əsəri, qəzəli kifayətdir ki, Vaqif haqqında, Vaqifin sənətkarlığı, dil üslub xüsusiyyətləri haqqında kifayət qədər söz söyləməyə mən deyərdim ki, yetərlidir. Vaqifin bədii yaradıcılığı bayaq da qeyd elədik ki, yandırıldığına görə tam şəkildə bizim dövrümüzə gəlib çatmamışdı. Lakin əldə olunan mənbələr onun əsərlərinin mövzusu, ideya məzmunu, bədii xüsusiyyətləri barədə müəyyən dərəcədə fikir söyləməyə imkan verir. Sənətkarın janrları üstünlük verdiyi janrlar içərisində bilirsiniz ki, Old Şvar xalq ədəbiyyatı bulağından Vaqif su içmişdi və ona görə də onun yaradıcılığında daha çox qoşma, təcnis, qəzəl, müxəmməs, müstədad və məşşər kimi janrlar üstünlük təşkil edirdi. Bu janrlardan qoşma və təcnis, yəni xalq ədəbiyyatının janrları idi. Digərləri isə bildiyiniz kimi klassik poeziyamızın poetik şəkilləridir. Müəllif öz yaradıcılığını əsasən mən deyərdim qoşmalarda, yəni xalq ədəbiyyatına məxsus janrlarda daha çox təsdiq etmişdi. Yəni möhrünü vurmuşdu. Yəni Vaqif öz möhrünü məhz şifahi xalq ədəbiyyatının janrlarında vurmuşdu. Yazılı ədəbiyyata aid janrlarda isə onun poeziyası məzmun, ifadə tərzi, ideya bədii keyfiyyətləri ilə yəni sələflərindən yenə də fərqlənmişdi. Vaqif lirikasının əsas xüsusiyyətlərində nə var? Bayaq da qeyd etdiyim kimi millilik, xəlqilik, realizm, sadəlik və nikbinlik. Ümumiyyətlə, Vaqif yaradıcılığını biz məhsəti yaradıcılığı ilə müqayisə edə bilərik ki, hər ikisində həm təbiət, həm gözəllik, həm nikbinlik özünü göstərmişdi. Lakin hər ikisinin həyat mən deyərdim ki, yolu da sanki kəsişmişdi. Hər ikisi sarayda olmuşdur. Lakin mən deyərim, məhsəti də ömrünün sonlarına doğru saray həyatından tamamilə saraylarlıqdan və bu həyatdan uzaqlaşmış həyatı faciəli bir nəticədə keçmişdir. Vaqifin də həyatı məhz sonradan faciə həyata keçmiş və necə ki, məhsəti ömrünün sonlarında artıq kədər, ictimai siyasi lirika və daha çox yaradıcılığında bədbinlik motivləri özünü göstərir. Eyni zamanda Vaqif yaradıcılığında da ömrünün sonlarına doğru məsələn, bax qəzəl görmədi müxəmməsini göstərmək olar ki, artıq o da zamanədən, dövrdən şikayət və nikbin notlardan artıq bədbin notlara keçmişdi. Şair ümumiyyətlə həm klassik poeziyanın ənənəvi janrlarına yeni bir janrlar əlavə etmişdi. Ümumiyyətlə deyiliş tərzini, eyni zamanda üslubunu, bədii üslubunu da yeniləmişdi. Ümumiyyətlə öz yaradıcılığı ilə Vaqif həm klassik poeziyaya, həm də ki şifahi xalq ədəbiyyatının janrlarına tamamilə yeni bir abu hava, yenilik gətirmişdi. Yəni Vaqifin qəzəlini də biz oxusaq, orada Vaqif rolunu, Vaqif möhrünü görmüş olaraq, eyni zamanda qoşmasında da hər ikisində Vaqif öz vaqifliyini, öz deyək ki, reallığını, sadəliyini, aydınlığını, gözəlliyini, Vaqif duhasını hər ikisində məhz göstərə bilmişdi. Vaqifin yaradıcılığında bilirsiniz ki, əsas motivlərdən biri məhəbbət motivləridir ki, məhəbbət lirikası onun yaradıcılığını mən deyərdim baş motividir. Xüsusən də gözəllərin vəsfi Vaqif lirikasının əsas motividir. Şair onların, deyək ki, gözəllərin bədii portretini elə bir məharətlə, elə bir detallarla işlətmişdi ki, biz hətta Vaqif gözəlləmələrindən həmin dövrdə qadınların geyim tərzini tamamilə mən deyərdim ki, müəyyənləşdirə bilərik. Məhz bu dövrə aid qadınlara məxsus geyim, onların deyək ki, hətta istifadə elədikləri bəzək əşyaları biz həmin qəzəllərdən müəyyənləşdirə bilərik. Sanki biz o qəzəllərə daha doğrusu
əsərləri oxuduqda, həmin qoşmaları oxuduqda, tərcüməsi oxuduqda biz gözümüzün qarşısında məhz bu dövrdə yaşamış bir insanın portreti canlanır. Yəni biz sanki həmin əsəri oxuduqda, əgər qabiliyyətimiz olsa, rəssamlıq qabiliyyətimiz olsa, biz onu sanki qarşımızda həmin şəxsi çizə bilərik. Yəni o dərəcədə dəqiqliklə onun saç düzümü, hətta istifadə elədiyinə, boyun bağını, gərdanlığını, kəmərini və paltarın libasını hər bir incə detallarla əks etdirmişdik. Biz həmin dövrün, mən deyərdim ki, geyim tərzini eyni zaman Vaqifin yazdığı, məsələn, o gözəlləmələrdə, qoşmalarda, gözəllərə həsr etdik qoşmalarda biz aydın şəkildə görə bilərik və həmin dövrün, deyərdim ki, xüsusiyyətləri barədə məlumat ala bilərik. Və Vaqif poeziyasının, mən deyərdim ki, ən gözəl yerində poeziyasının ən əsas xüsusiyyəti həyat sevərliyi idi. Yəni, Vaqif həyat dolu biri idi. Onun yaradıcılığında məhz o həyata bağlılıq, həyat sevərlik, nikbin notlar ön planda idi ki, məhz bu Vaqifin yaradıcılığının əsas amalını, əsas qayəsini təşkil edirdi. Məhz onun həyat sevərliyi ilə bağlı, nikbin notlarla bağlı yazdığı gözəl bir əsəri dinləyək, sonra mühazirəmizi davam etdirərik. Aşıqam adlı Molla Pənah Vaqif yaradıcılığından çox gözəl bir şeirini dinlədik və mən deyərdim ki, Vaqifin yaradıcılığına, bayaq da qeyd elədiyim kimi, yaradıcılığın sonlarına doğru artıq onun bütün həyatı dəyişdi və yaradıcılığına artıq saraydan uzaqlaşan Vaqif və deyərdim ki, saray həyatının iç üzünü gördükdən sonra və burada artıq dayana bilmədiyini, bu mühitdən boğulduğunu və bütün deyərdim ki, mən gözlədiyinin ki, yavaş-yavaş, yəni artıq müəyyən dərəcədə düşünürdü ki, zamanla, müəyyən dərəcədə fikirlərlə, təsirlə yavaş-yavaş düzələr, amma artıq bunun düzəlməyəcəyini anladıqda, artıq dövrdən şikayət əks etdirən ictimai motivlər özünü göstərməyə başladı. Biz ümumiyyətlə Vaqif yaradıcılığının dönüş nöqtəsi kimi onun görmədiyi müxəmməsini göstərə bilərik ki, artıq yeganə bu müxəmməs, mən deyərdim, kifayətdir ki, Vaqifin həyat haqqında, dövrən haqqında şikayətlərini və fikirlərini artıq əks etdirməyə kifayətdir. Və biz görmədiyim müxəmməsini bir tərəfə, mən deyərdim, tərəzinin bir gözünə və digər gözünə Vaqif yaradıcılığının məhəbbət mövzusunda gözələmələrini və ya təbiət mövzusuna yazıq əsərləri qoysaq, mən deyərdim ki, bəlkə də görmədiyim müxəmməsi hamısından ağır gələr. Çünki yaradıcılığı boyu sanki damla-damla topladığı, gördüyü, müşahidə elədiyi, artıq fikirləri axıl yaşlarında o artıq hər şeyi anlayır və bütün o damla-damla toplanan duhalar görmədiyim müxəmməsində birləşir və mən deyərdim ki, bəlkə də mən
yəni şəxsən Vaqif yaradıcılığında olan ictimai məzmunlu əsərlər içərisində biricə görmədiyim müxəmməsi mən deyərdim ki, kifayətdir ki, Vaqif yaradıcılığının ictimai mövzulu əsərlərini və bu baxışda fikirlərini, dünya görüşünü qiymətləndirməyə kifayətdir. İndi biz görmədiyim müxəmməsini dinləyək. Mən cəhan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm, özgə babət görmədim. Aşinalar ixtilatında sədaqət görmədim. Beyyəti iqrar-i imani dəyanət görmədim. Vaqifin oğlu Əli bəyin toyudur. Qarabağ xanı İbrahim xan da bu toyda iştirak edir. Bu vaxt el qəhrəmanı Eldar bir neçə kəndli cavanla məclisə gəlir. Eldarın şənlikdə olması xanın xoşuna gəlmir. O qəzəblənərək Vaqifi məzəmmət eləyir. Vəzir, çobançoluq məclisidir bu? Vaqif cavabında, düzü gözləməzdim sizdən heç bunu deyir. Necə gözləməzdim, lap yersiz, nahaq, yox bir başa keçsin çiğnində çomaq. Xanın bu sözündən hirslənən Eldar məclisi tərk edir. Xan öz adamlarına onu tutub zindana salmaq əmr edir. İbrahim xan Vaqifdən intiqam almaq üçün şeyxin təhriki ilə qarını və şeyxi Xuramanın yanına göndərir ki, onu dilə tutub yoldan çıxartsınlar. İran şahı Ağa Məhəmməd Şah Qacar Tiflisi odlara qaladıqdan sonra Azərbaycana qayıdır. Şuşa qalasına yaxınlaşır. Qacarın çadırı. Şah qəzəbli halda çadırdan çıxır. Qarabağa göndərilən elçilərin gəlib gəlmədiklərini öz vəzirindən xəbər alır. Verilən cavab onu daha da haldan çıxarır. Şahim, Qarabağdan yoxdur bir xəbər. Deyirlər, arifdir o İbrahim xan. Deyirlər, dərs alır Molla Pənahdan. O kimdir, deyə Şah qəzəblə bağırır. Şahın vəziri Qarabağdan elçilərin qayıtmasını xəbər verir. Onlar Vaqifin Qacara yazdığı həcvi Şaha təqdim edirlər. Vaqifin kinayəli məktubu Qacarı hiddətə gətirir. Üzünü vəzirinə tutur. Vəzir, əmr edə ki, hücum başlasın, yer üzü, göy üzü o tutub yansın, xəbərdar eləyin sərkərdələri, başına toplasın bütün əskəri, gürlasın dağlarda şeypurun səsi, sabah alınmalı şaqalasın. Zindana salınmış Vaqif və oğlu Əli bəy pəncərənin önündə durub, dan yerini qəmli-qəmli seyr eləyirlər. Bu vaxt Gülnar, Vidadi, və nəhayət daxili sarsıntılar keçirən Xuramanda. Qacar cəlladlar əmr eləyir ki, Vaqifi və Əli bəy edam etsinlər. Elə bu vaxt Eldarın dəstəsi özünü yetirir. Onlar Vaqifi və Əli bəyi ölümdən xilas eləyirlər. Xalq öz şair oğlunu təntənə ilə qarşılayır. Bizim baxdığımız fraqment əslində Səməd Vurğunun Vaqif dramı əsasında səhnələşdirilmişdi. Yəni, əslində orada Vaqif, Səməd Vurğun Vaqifə qıya bilməmişdi və ona görə də əsərinin sonunda Vaqifi məhz üsyançıların, Eldarın başçılığı ilə üsyançıların hücumu nəticəsində oğlunun və özünün xilas olduğunu göstərmişdi, xilas olmasını göstərmişdi. Yəni, o cür qəhrəmları ölməyə qıymadığını bildirmişdi Səməd Vurğun, amma həyatda reallıq da belə olur ki, bilirsiniz ki, yəni Vaqif və oğlu hər ikisini edam etdirilir və hətta orada belə bir səhnə keçir ki, yəni Vaqif edam kürsüsündə olan zaman bildirir ki, yəni sizdən son bir istəyim, hər bir ölüm ayağında olan insanların son istəyini nəzərə almır. Mənim də son istəyim odur ki, yəni birinci, yəni ölüm ayağında belə mənə dünyanın ən ağır bir faciəsini yaşatmayın. Yəni
öncə oğlumu öldürməyim, birinci məni öldürün ki, edam etdim ki, mən oğlumun ölümünü yaşamayım. Yəni, ölüm anında belə ən ağır bir deyək ki, hadisi olan, yəni bir atanın gözü qarşısında evladının öldürülməsi kimi, edamı kimi o acıyı belə yaşamayım. Yəni, birinci məni edam edin, sonra oğlumu edam edin. Lakin buna baxmayaraq, yəni cəllatlar yəni ona o ölüm anında belə bu ağır işgəncəyi verirlər. Yəni, ilk növbədə oğlunu onun gözü qarşısında edam edirlər. Onu belə o ağır cinayəti belə Vaqifə yaşadırlar. Sonra isə məhz Vaqifə edam etdirirlər. Yəni, o şəkildə faciəlidir. Necə ki, mən deyərdim ki, Vaqifin ümumiyyətlə məhsəti o qədər yaxınlıq görürəm ki, məsələn, məhsətin də bilirsiniz, həyat hoca öldükdən sonra şu evladlarını itirir, gözü kör olur və 2 il kör şəkildə yaşayır və sonra dünyasını dəyişir. Eyni zamanda Vaqif də nə qədər insanlar üçün əslində yaxşı sarayda yaşadığı kimi görünsə də, amma biz onun iç özünün mahiyyətinə vardıqda isə görürük ki, əslində Vaqifin yaşadığı saray həyatı ona zindandan da zindan olub, yəni və ömrünün sonlarına doğru yaşadığı faciələr də məhz bunu sübut eləyir. Bu dövrün görkəmli nümayəndələrindən bu Vaqifin də ən yaxşı, yaxın dostu, qələmdaşı, silahdaşı mən deyərdim ki, olanlardan biri məhz Molla Vəli Vidadi idi ki, Molla Vəli Vidadi 1709-cu ildən Şənkirdə anadan olmuşdur və onun uşaqlığı və ilk gənclik illərdə məhz burada keçmişdir. Atası Məhəmməd Ağa isə zamanəsinin qabaqcıl və savadlı şəxslərindən biri idi və ona görə də öz oğlunu da məhz savadlı yetişdirmək üçün çalışırdı. Məhəmməd Ağa Səfəvilər dövründə İranda yaşayan Həmzə Sultanın nəslindəndir və belə bir ailədə böyüyən Vidadi uşaqlıqdan təbii ki, mükəmməl təhsilə yiyələnmiş, eyni zamanda gözəl tərbiyə almışdı. Və atasının ölümündən sonra isə artıq Şəmkiri tərk eləmişdi və Qazağa köçmüşdü. Mən bir şey də qeyd edim ki, ilk təhsilini Molla Vəli Vidadi Şəmkirdə alsa da, sonradan oxumağa davam etdirmək üçün hətta Poliyə belə getmişdi. Vidadi də Vaqif kimi ərəb-fars dillərini mükəmməl bilmişdir. Yəni, və Polidan vətənə qayıtmayıb Şıxlı kəndinə gəlmiş və burada Əhməd Ağanın yanında Mirzəli katibi və bir çox həm də məktəbdarlıqla məşğul olmuşdur. Buna görə də Vidadi Molla Vəli adı ilə tanınmışdır. Necə ki, insanlar arasında deyək ki, tanındığı öz ziyalılığına görə Vaqifə Molla adını vermişlər və burada da isə Molla Vəli adı ilə tanınmışdır. Qıraq salatında yaşayan Molla Cəbrail adlı bir nəfərin qızı ilə Vidadi evlənmişdi və Şıxlı kəndində artıq məskən salmışdı. Şairin əsərlərindən aydın olur ki, bütün həyatı onun Şıxlıda keçməmişdir. Yəni, müəyyən müddət Qarabağxanlıqda yaşamış, sonra Tiflisdə İraqın sarayına xidmət etmiş, lakin bizə məlum olmayan səbəbə görə Vidadi həbs olunmuş və həbsdən qutardıqdan sonra isə Şıxlıya qayıtmış və ömrünün sonuna qədər Şıxlıda yaşamışdı. Ümumiyyətlə, Vidadi irsinin çox az qismi bizim dövrümüzə gəlib çatmışdır. Bu da bilirsiniz ki, həmin dövr feodal zülmü olan xanlıqlar dövrü, hərc-mərclik olan bir dövr idi və Vidadi də öz dövründən yaradıcılığında şikayət motivləri öz əksini tapırdı. Ümumiyyətlə, Vidadi çox Vaqif kimi humanist bir sənətkar idi, vətənini sevən biri idi və o Vidadi yaradıcılığında daha çox vətənə sevgi və eyni zamanda zəhmətkeşlərə məhəbbət var idi ki, bu da onu Nizami Gəncəvi və Məhsəti ilə yaxınlaşdırdı ki, biz bilirik, Məhsəti yaradıcılığında da əməyin tərənnümü, əməksevər insanların tərənnümü və onlara sevgi var, eyni zamanda Nizami Gəncəvi yaradıcılığında da bu var. Bu, eyni zamanda Molla Vəli Vidadinin yaradıcılığında da məhz zəhmətkeşlərə məhəbbət güclü şəkildə özünü göstərir. Vidadinin Dəli Könül Gəl Əylənmə Qürbətdə, sonra onun Ey Həmdənim Səni Qana Qəyər Eylər kimi əsərləri məhz bu dövrün Molla Vəli yaradıcılığında xüsusi qiymətləndirmək lazımdır, xüsusi çəkisi vardır. Ümumiyyətlə, biz Vidadi yaradıcılığına nəzər salında görürük ki, burada məsələn şeirləri içərisindən dillər əzbəri olan Dəli Könül Gələylənmə Qürbətdə Ey Həmdəmim Səni Qana Qəra Eylər, Xəstə Düşdüm Gələn Yoxdur Üstümə
kimi bu tipli şiirlərində daha çox biz vətən həsrəti, qəriblik istirabı görürük ki, burada biz vətənpərvər şair kimi həmin şiirlərində görürük. Amma bu demək deyil ki, Vidadi yalnız vətənpərvər şair kimi ancaq vətənpərvərlik mövzusunda şiirlər yazmışdır. Onun da Vaqif kimi aşiqanə şiirləri vardı. Lakin bir par Vaqif şiirinin yaradıcılığını nəzər salsaq, onun yaradıcılığının qayəsini məhəbbət mövzusu təşkil edirdi. Daha sonra ictimai mövzular keçmişdi ömrünün sonlarına doğru. Amma Molla Vəli Vidadi isə yaradıcılığının əsas qayəsi ictimai mövzu, vətənpərvərlik, əməksevərlik idi. Amma bu demək deyil ki, yenə də deyirəm ki, məhəbbət mövzusu yox idi. Onun da yaradıcılığında məhəbbət mövzusu əksini tapırdı. Ümumiyyətlə, Vidadi lirikası yüksək, mən deyərdim, bədii sənətkarlıq nümunəsidir. Vidadi realist təsvirə meyl edən şairlərdən olmuşdur. Yəni, o da Vaqif kimi reallığı daha çox əks etdirmişdir. Realist meylləri daha çox ədəbiyyata gətirmək tərəfdarı idi. Bir çox əsərlərdə Vidadinin rus dilinə və digər dillərə hətta tərcümə olunmuşdu. Və Molla Vəli Vidadi 13 May 1809-cu ildə Qazaxlı Şıxlı kəndində vəfat etmiş və Gəmiqaya adlı yerdə isə dəfn olunmuşdu. Molla Vəli Vidadi ilə Molla Pənah Vaqifin münasibətlərindən bir qədər danışmaq istəyirəm ki, bilirsiniz ki, məhz Vidadi Vaqifin həm dostu, sirdaşı olmuşdu, hər şeyini onunla bölürdü və Vidadi haqqı söyləyən, haqq tərəfdarı bir insandı, həmişə sözün düzünü deyirdi və hər hansı bir kimsənin də eybi olanda bunu açıq söyləməkdən heç vaxt çəkinməzdi. Lakin bu, o demək deyir ki, mən belə bir insan, bəzən olur ki, sözün düzünü deyən insan, insanlar çox onu sevmirdi, hətta belə məsəl var, həqiqət özü acı, meyvəsi isə şirin olar. Lakin insanlar Vidadinin o dürüstlüyünə, həqiqətən doğruluğunu anladıqlarına görə kimisə eybini dedikləri zaman belə ondan çəkinməzdilər və ondan inciməzdilər və ona hörmət bəsləyərdilər və özlərində o xüsusiyyətləri düzətməyə çalışardılar. Və Vidadi ilə həm də biz mənbələrdən keçən bəzi məlumatlardan biz onun həm bir qədər zarafatçıl olduğunun şahidi oluruq. Məsələn, müasiri vəkil Əhməd ağa ilə aralarında bilirik ki, onlar çox yaxın dost olmuşdu və bir-birlərinə zarafatları var idi və o Əhməd ağa deyirdilər ki, onlar bir vaxt yaylaqda evlərindən çıxıb gözəl kiçəkli bir dağları seyr edirdilər və bu əsnada duman gəlir. Onlar yaylaqda olan zaman və o ətrafı bütün duman bürüyür və Molla Vəli xofa düşür ki və onlar bu dumanda yolu gedib tapa bilməyəcəklər, yolu azacaqlar. Amma Əhməd ağa ona ürək-dirək verir, deyir ki, qorxun, mən səni sağ-salamat aparıb öz yurdumuza çıxaracam. Və doğrudan da Vidadini salamat gətirir və elə çıxardır və bu barədə hətta Əhməd ağa sonra zarafatla deyir ki, öz fərasətini göstərərək Molla Vəliyə deyir ki, gördüm mən öz sənə demişdim ki, sən sağ-salamat gətirib, yəni azdırmadan çıxardacam, gördün ki, gətirib çıxardım və burada isə Vidadi ona zarafatça demişdi ki, bu hünər deyil, qara mal da, yəni heç vaxt yol azmaz. Yəni, qara mal sığır, yəni heç vaxt azmaz. Burada əslində zarafat edir, deyək ki, Vidadi öz dostu Əhməd ağa ilə bağlı. Siz bilirsiniz ki, tutaq ki, mal qaranı göndərəndə ölüşə və o özü gəlir, necə olsa da öz evini gəlir tapır. Burada ona işarə edir ki, hətta mal qara belə öz evini gəlib tapırsa, sən niyə yolda azmalısan ki? Yəni, orada artıq biz Molla Vəli Vidadinin Əhməd ağa ilə zarafat şahidi oluruq. Rəvayətlərin birinə görə isə Molla Vəli Vidadi Qazax mahalında ən mütəbər, tədbirli və nüfuzlu bir şəxs hesab olunduğuna görə Gürcüstan valisi İraqli onu özünə müqərrəb edib və onun ağlı kamanı gördüyünə görə bir çox məsələlərdə, yəni xüsusən də Qazax mahalına dair məsələlərdə həmişə Vidadi ilə məsləhətləşərdi, onunla yəni tədbir alardı və bu əhvalı onun dostu Molla Pənah Vaqif də eşidir və Vidadının hal dərdim ki, onun şəninə gözəl bir şeir qoşmuşdu. Yəni, əslində, Vaqifi sevindirən nə olmuşdu? Yəni, onun Vidadinin dostunun Vidadinin yaradıcılığına, onun, deyək ki, qabiliyyətinə, tədbirli olmağına, ağıllı kəmalı olmağına Gürcüstan valisi İraklinin belə qiymət, dəyər verməsi, yəni, onu sevindirmişdi və öz dostunu və öz dost haqqına demişdir ki, ey Vidadi, yenə xan qulluğunda qaim olub, nə qiyamət eylərsən? Yaman gözdən Allah özü saxlasın, ixlas ilə kişi xidmət eylərsən.
Belə dursan o qapıda qış və yaz, yetişərsən bir çörəyə sərəfraz. Bu doğru yolundan əyilsən biraz, yəqin bil ki, çox xəyanət eylərsən. Və bu da bu isə həmin mən qeyd etmək istəyirəm ki, həmin o Gürcüstan valisi İraqli ilə Vidadə arasında olan həmin o münasibətlə bağlı Vidadi yazmış, Vidadiyə həsr etmişdi Vaqif bu şeiri. Təkcə mən deyərdim ki, xanlar bəylər deyil, xalq da həmin dövrün deyək ki, tanınmış şəxsiyyətləri də, ziyalıları da, hətta mən deyərdim xanları da, bəyləri də Vidadi yaradıcılığını düzdür, bəzən olur ki, yaradıcılığında bu dövrdən şikayət motivləri onlara narazılıq özünü göstərir. Lakin buna baxmayaraq belə, nə qədər onlardan şikayət eləsə belə, onlar Vidadinin ağlının, kəmalının və dühasının, yaradıcılığının deyək ki, gözəlliyini və sənətkarlıq qabiliyyətini inkar edə bilmirdilər. Onlar Vidadinin və sənətkarlıq xüsusiyyətlərinə görə qiymətləndirirdilər. Vidadi hicri tarixi ilə 1224-cü ildə, miladi tarixdə isə 1809-cu ildə dünyasını dəyişir və bayaq da qeyd elədiyim kimi Şıxlı qəbirstanlığındakı Gəmqaya adlanan yerdə dəfn olunur. Qəbir yazısında isə bu sözlər yazılıb: Kim Vidadi xəstənin qəbrin görüb etsə dua, edə həq rəhmət, şəfi ola Məhəmməd Mustafa. Və bizim ümumiyyətlə bugünkü 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı ilə bağlı biz çox danışmaq olaraq mövzu çoxdur və yaradıcılıq çoxdur. Həmin dövrün ümumiyyətlə xüsusiyyətləri və burada təkcə Sahib Təbrizdən danışdı, Qövsü Təbrizi, Köroğlu Dastanı, Vaqif, Vidadi yaradıcılığını əslində saatlarla mən deyərdim danışmaq olar. Lakin biz vaxt məhdudiyyətini nəzərə alaraq bizim bugünkü mühazirəmizi burada yekunlaşdırıram və inşallah gələn dərsimizi distant formada yox, canlı auditoriyada görüşmək ümidi ilə deyirəm. Sağ olun, Allah əmanət qalın.